Geldi bir ay 20 gün kaldı. Ben de evdəkilere dedim, yani bacımla, balaca bacımla anama dedim ki, yani bu mənə yaxınlıq vermir. Ha. Yani yaxınlıq oldu, deyəndə o da elə oldu, çıplaqlı bu da belə danışıram, oldu. Sən Allah. Aydın Başka danış. şeyden. Yani əlaqədə ola bilmirəm, ünsiyyətdə ola bilmirəm onunla. Ha, söhbət eləyəmirsən. Bu mənə dedi ki, ne bileyim vallahi bu sözün yeridirmi, burada Pis söz demə, efirdir. Yok, o test deyilən şey var. Ne bileyim kadınlar bile. Yok. Yok. Hamilelik. Geldi ki gözün aydın. Evdən denti testi keçirdilər Layla xanım, o test o. Evdə hamiləliyin testi də yəni bildirir ki, xanımların o şey. başa düşdüm, dərinə getmə. İndi sən dərinə getmə. Dərinə bir getmə. açıq Ana, danış burada görək. dayan, dərinə getmə. Hə, gəldin o. Sən açıq da demədi ki testdə, sən az qalmısan deyəsən ki, orada 2 dənə qızaran xət ödü. Dayan da, dayan. Dayan görək, ayağımda dur. Bu, sənin evinə gələndə artıq bətnində uşaq var idi, yoxsa gəldi sənin evinə, sonra bətnində uşaq var idi? Mənim evimə gələndə mən o qədər də bilmirdim ki, mən bundan əlaqəyə girməmişəm. Sadəcə o dediyin, o açıqlayayım, o deməsəm, o aydınlıq gətirməyəcək ona. Sən məni öldürdün, veriliş 1 saatdır başlayıb. Açıqlamaq istəyirsən, açıqlayıb. O dediyiniz şey var ya, siz bilirsiniz, xanımlar bilir. Bildik, bax, hə, dərinə getmə. Onu gətdi. Hamiləlik testi. Hə, test. O testi gətdi. Dedi gözün aydın, atı olacaqsan. Mən də gözüm 4 oldu. Amma mən nətər, nə ilə oldu? Havayla mı, suyla mı oldu?